Hər kəsə salam, hər vaxtınız xeyir olsun. Yemək resepti kanalına xoş gəldiniz. Bu videoda mən soğançalı və narlı balıq qızartmasını sizinlə paylaşacağım. Əvvəlcə balığı suda yaxşı yuyuram. Daha sonra bıçaqla hissələrə bölürəm. İki çay qaşığı duz, 1 çay qaşığı qar istiot əlavə edib qarışdırıram. Soğanı yarım halqa şəklində doğrayıram. Üzərlərini əlavə edib qarışdırıram. Narı dərib dənələrini qaba təmizləyirəm. Tava qızdıqdan sonra 70 ml duru yağ və balığın doğradığım hissələrini düzürəm. Hər iki tərəfini bu şəkildə qızardıb çıxardıqdan sonra həmin yağa doğradığım soğanı əlavə edirəm. Bir çay qaşığı sarı kök əlavə edirəm. Soğan biraz qovrulduqdan sonra hissələri yenidən düzüb, nar dənələrini əlavə edib qapağını örtürəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atıb kanala abunə olmağı unutmayın.